Yenə yiyir babon, yenə yiyir bak. Qabırğanı qoy qabağına. Baboşdu baboş. Qabırğanı qoy qabağına. Burnundan gəlsin sənə, əlindən düşdü. Burnundan gəlsin sən. Onu kameranın qabağında yeməsən olmurdu. Bayna, fakt. İstərsən mənim Almaniyada onu yemək imkanım yoxdur. Onlar indi arada bir burada, yəni vaxt olanda pul olmur, pul olanda vaxt olmur. Sözüm indi ondan getmir. Bak o antilikotu, antilikotu Azərbaycanda dostlar. Azərbaycanda o antilikotu necə deyərlər? Bak bunu 80, 70-80% insanlar yiyə bilmir de bu şey qabırğanı. Bak bunu yiyə bilmir. 70-80% insanlar. Domuz kimi çıxıb orada yer nəyə görə yer bilirsiniz? Nəyə görə? Ona görə yer ki İlham Əliyev mesaj verir. Ay qaziləri, bax siz Qarabağda getdiniz, can qoydunuz eləmi? Şəhid oldunuz eləmi? Sizin ailələriniz elə yemək yeyə bilmir. Onu yeyə bilmir. Bax götünü verən onu yeyir. Götünü verən onu yeyir. Ancaq sizin şəhid olan, qazi olan, veteran olan evlatlarınız bak bunu yiyə bilmir. Yani değerli vətənlər. Ona göre insanları kişileri kişilikten salır. Ne kadar adam artık mahnı çıkardı. Mahnı okuyor, şiir okuyor. Baboş olmak istəyirəm. Başlığında şiir okuyor. Ne kadar adam. Ne kadar adam. Da yiyirsən zəhərin. Azərbaycan xalqının spermasını ye. Qəhbənin balası. Nesli qəhbə. Nesli qəhbə. Düz deyirlər de, Bərdədə bir tane oğlan olmadı ha, bunu başa salsın. Bərdədə yaxşı oğlanlar çoxdur, kardeşler çoxdur. Bəlkə diqqətlərindən kənar saxlayıblar. Bir tane kişi olmadı ha, bunu başa salsın. Bakıda, Bərdədə, nə o, her neyse de o bölgəli, har olur olsun. Böyle buna bakanda boynumun dalı qaşınır. Böyle, böyle. Özümü peysər hiss edirəm. Bu. Mən buna bak. Böyle. 40 min, 45 min canlısına bakırlar. Ne qəhbənin balası olasan ki sen buna baxasan ha? Heç necə yiyib sıçacaq da götü de bu yoğunluqdadır sıçacaq da. O da bak donuz kimi yiyir de sıçacaq da. Hamı gülüş bak burada hamı gülüş işarəsi koyur bak. Hamı alttan gülüş koyur kameranı bağla yiyir yazır ne olsun? Adama deyirlər ay gülüş işarəsi koyan. Ay buna nifrətlə baxan o 90% nifrətlə baxırsınız. Qan dombalaları. Akan bombalalar. Nifretten de baksanız. Bu yeyir. Bak gozuna da alınır. Naborot buna reyting kazandırırsın. Niye bakırsınız ha? Ne kadar bak. Yir bak. Yir bak. Ona bak. Bak donuz kimi yir. Bak donuz kimi. Ya, bunun neslinde bir tane kişi olsaydı bu orada böyle yemezdi de. Ha? Bir dən pərdədən bir dən oğlan bunu başa salsın. Ne desin ki, ay xanım ya oğlan kimsə desin ki, ay qandon oğlu qandon. Kameranın qabağında bunu yemə. 70% insanlar yiyə bilmir bunu. Bunlar elə belə baboş olmayıblar. Bunların hamısını İTV'de, ATV'de, GÖT TV'de, Xəzər TV'de, o Zaurlar, Baxşəliyevlər, o bizlər. Bunlar reklam elədilər bir adamı. Vidin, TikToker vidinə saldı. Adam yox TikToker, Petux vidinə saldılar. Ona sümüyü de cəmirir, aşı oğlaş. Ha, götünü verib alasan da, ətinə sümüyü cəmirirsən. Ha, cındır oğlu cındır. Götü verib alasan da, altında 0 kilometre maşının evini düzeltirdin. Bakıdan deyirlər ev alıb. Sana artık gizlədirlər onu. Generalların kardeş uşaqları, generallar sana pul göndertirir. Neher isen. Kəbirənin qohumları, balaları, hem kimleri göndertirir. Buna bak. Böyle valla dəhşətdir, dəhşətdir. Dəhşətdir. Ama buna neye bakırsınız? Əsəbləşmirsiniz? Ne kadar qandon olasan buna. Mən göstərəm, sadəcə deyirəm, etməyin belə. Hamısı da gülüş işarəsi koy. Ne gülürsən ha? Ne gülürsən ha? Bayışsı qəhbə. Bak hamısı gülüş işarəsi koy. Bak. Hamısı gülüş koy. Hamısı. Dayanma ben gülüş. Bayışsı qəhbə. Anası qəhbə. Ne gülüş işarəsi? Gülüş. Çörəyi udur. Boy. Gülüş işarəsi. Ne gülürsən ha? Ne gülürsən? Qando. Gülməlidir.
Götünü verib alıb yiyir də. Nəslin, ailənin fəxridir də. Yaxşı oğlan olsa atası, anası, nəməzləri başına dolanar da. Gör, petuxdur deyə hamı əl çəkib. İndi küçlər petuğa da qocalar. Apesi nə tər yiyir? Adam var ya, ildə bir dəfə mən Azərbaycanda olanda şəxsən elə olurdu. İldə bir dəfə ailəmi onu ala bilmirdim. Bizə kilo alamırdı. Budur bax, yiyir bax. Əsəbləşirəm baxan da. Sadəcə geri zəkalı peysər, millətimizin peysər toplumu var. Özə böyük bir toplumdur. Sadəcə tam demirəm, çünki